Azərbaycan xalqının tarixinə qanlı 20 yanvar faciəsi kimi daxil olmuş 1990-cı il 20 yanvar hadisələrindən artıq 26 il keçir. Keçmiş Sovet dövlətinin hərbi maşınının həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi hərbi təcavüz insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi qalacaqdır. Məhəmməd Əmin Amalı, Əhməd Cavad şeiridir, vətəni sevənlərin əbədi and yeridir, şəhidlər xiyabanı. Məzarlar doğma yaxın, məzarlar yan-yanadır, övladlarına ağı deyən müdrik anadır, şəhidlər xiyabanı. Yurduma göz dikənə etirazımdır mənim, heç zaman pozulmayan alın yazımdır mənim. Milli azadlıq və ərazi bütövlüyü uğrunda mübarizəyə qalxmış dinc əhaliyə silahlı təcavüz nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması totalitar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətini bütün dünyaya bir daha nümayiş etdirdi. Biz o illərdə yaşadığımız üçün çox bədbin üzülürük ki, nəyə görə biz o illərdə varıq? Bəlkə də gənc nəsil o illərin elə bir anımın yada salmır. Amma bugünkü nəsil həqiqətən bugün şəhidlər xiyabanında gəlib ziyarət eləyəndə, şəhidlərimizin ruhu qarşısında baş əyəndə biz fəxr edirik ki, azərbaycanlıyıq. Çünki bizim gənclərimiz bugün belə bir tərbiyədə böyüyür. Allah bütün şəhidlərimizə rəhmət eləsin, bir daha vətən sağ olsun. 90-cı ilin 20 yanvar gecəsi Azərbaycan xalqının tarixinə qanlı səhifə kimi, qanlı yaddaş kimi yazılsa da, bu Azərbaycan xalqının, Azərbaycan millətinin azadlığa gedən yolu idi. Ki biz bu şərəfli yolda əyilmədik, öz müstəqilliyimizi qazandıq, əbədi müstəqilliyimizə qədəm qoyduq. 70 il Rusiyanın, belə deyək, Azərbaycan xalqına, Azərbaycan millətinə qarşı o törətdiyi anti-Azərbaycan siyasətinin qarşısında biz öz sözümüzü deyə bildik və bugün də Azərbaycan dövləti, bütün dövlətlər içərisində öz sözünü deyə bilən, öz yerini tuta bilən dövlətlər sırasındadır. 1990-cı il yanvar qırğını nə qədər faciəli olsa da, Azərbaycan xalqının iradəsini, milli azadlıq uğrunda mübarizə əzmini qıra bilmədi. 6 il bundan əvvəl bizim şərəf yolumuzun başlanğıcı qoyuldu mənə görə. Ona görə biz bu günləri şəhidlərimizi yad edəndə nə qədər kədərlənsək də bir o qədər də qürur hissi ilə bura gəlməliyik. Bizim borcumuzdur və biz onların yad etməkdə unutdurmamağı göstəririk. Unutmuruq, unutdurmayacaq da. Həmin müthiş gecədə həlak olan vətən oğulları Azərbaycanın tarixində parlaq səhifə yazdılar. Xalqın milli azadlığı, müstəqilliyi üçün yol açdılar. Qəbirləri nuruna dolsun. Allah xalqımıza, Azərbaycan xalqına çoxlu səbir versin. Bizim xalqımız dönməzdir, mətindir. Bu bir qəhrəmanlıq səhifəsidir. Bütün insanlara bu bir nümunə olmalıdır. Danışan, dua deyən Minkətli Məhəmməddir, şəhid atasıyam. Eşidən eşidib, tanımayanda bilsin. Allahın əzəb, ələ Allah Məhəmmədir, vali Məhəmməddir. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə qanlı 20 yanvar faciəsi xalqımızın şərəf və qəhrəmanlıq səhifəsi kimi yazılmışdı.